Pandemiya şəraiti davam etdikcə karantin rejiminin qaydalarına mütəmadi riayət olunmalıdır. Açıq hava məkanlarında mənim kimi ara məsafənin gözlənilməsi, qapalı məkanlarda isə qoruyucu vasitələrdən istifadə mütləqdir və pandemiya davam etdikcə bu mübarizənin bir tərəfli aparılması nəticə verməyəcək. Bu səbəbdən də vətəndaş və dövlət həmrəyliyi istənilən nəticəni verəcək. Nazirlər Kabineti yanında operativ qərargahın karantin qaydalarında yumşalmalara getməsi virusla mübarizənin bitməsi demək deyil. Yoluxma riski qaldıqca qoruyucu vasitələrdən istifadə, o cümlədən əllərin gigiyenasına diqqət çox önəmlidir. Ötən müddətdə Azərbaycanda tətbiq olunan sərt karantin qaydaları vəziyyətə uyğun şəkildə atılan addımlar öz bəhrəsini verib. İyulun ortalarından müsbət dinamikanın əldə olması təmin edilib. Müsbət dinamika davam edərsə və xəstələrin sayında artım olmazsa yumşalma tədbirləri davam etdiriləcək. Vətəndaşlar da bu vəziyyətdə onların üzərinə düşən məsuliyyəti dərk edir və qaydalar riayet etmeye çalıştıklarını deyirlər. Hamı riayet eləsə, nə ikinci dalga olar, nə üçüncü dalga olar. Maska takmaq lazımdır ki, bu xəstəlikdən qurtarmaqdan ötürü. Amma baxırsan, əksəriyyət takmır. Kimə pis deyirlər? Özlərinə, ailəsinə, ətrafına. Buna hamı riayet eləsə, bu rayonlara gediş-gəlişlər də asılacaq. Bu pandemiya da tez bir zamanda qurtarıb gedəcək. Ciddi karantin dövründə ümumiyyətcə ancaq evdə idi, yəni heç yerə çıxmırdıq. Yəni demək olar ki, cəmiyyətdən təcrid olunmuşduq. Yəni belli də olmalıdır, maska taxılmalıdır, maskadan mütləq istifadə olunmalıdır. Başqa da ki, hər gün, yəni hər kəsində bildiyi kimi, yəni dezinfeksiya olunmalıdır vaxtında, əllərimizi yumalıyıq. Ailə içərisində hamı yaxın olduğu üçün, gərək sosial məsafə daha az olduğu üçün daha diqqətli olmaq lazım idi. Məsələn, çöldən evə gələn zaman çöldə mütləq maska istifadə edirdim ki, yoluxma risk azalsın və ya evə gələrkən dezinfeksiya məhlullarından istifadə edirdim. Həyatın gözəlliklərinə məhrum olmaq istəmiriksə, karantin rejiminin qaydalarına uyğun yaşamaq öyrənməliyik. Əks halda karantin rejimi yenidən sərtləşdirilə və evlərimizə qapana bilərik. Mütəxəssislər də deyir ki, uzun müddət özünü təcrid və evə qapanma insanda ciddi psixoloji sarsıntı yaradır. Dünya Səhiyyə Təşkilatı dövlətləri karantindən çıxarkən ehtiyatlı olmağa, mərhələli və nəzarət olunacaq şəkildə açılmalara getməyə çağırıb. Qurumun tövsiyələrində və təlimatlarında yoluxma riski daha yüksək olan regionlarla digər bölgələr arasında gediş-gəliş məhdudiyyətlərinin tətbiqi məqsədə uyğun hesab edilir. Həmçinin lokal qapanmaların tətbiqi məsləhət görülür.